Ölüləri üzrə növbəti dünya çempionatı keçirilib. Sadəcə 13-cü dəfə təşkil olunan yarışda ölkəmiz 21 dəfə də təmsil olunub. 38 ölkə içində Azərbaycan Akışlı Federasiyası ikinci yerə layiq görülmüşdür. 21 idmançı ilə təmsil olunan millimiz 9 qızıl, 5 gümüş, 4 bürünc qazanmışdır. İdmançılarımız komanda hesabında yalnız Çexiya haqqıdaşlarına geri qalıblar. Təşkilatçı ölkənin təmsilçiləri isə 3-cü nəticə göstəriblər. 4 döyüşümün içində ən çətin döyüşüm yarım final döyüşüydü. Finaldakı rəqibim isə yarışın ən güclü döyüşçüsüydü. Lakin zədəsi olduğuna görə final döyüşündə döyüşmədi. Ukrayna döyüşçüsüydü Aleksandr. O döyüşə bilmədi. Yarım finaldakı rəqibim İtaliya idmançısıydı. Çox güclüydü. Onu bir təhər çətinliklə də olsa tutdum. Yunanistanlı rəqibim yerinə nokaut elədim. İspan rəqibim isə xal hesabı tutdum. Məlumatçı qeyd edək ki, Azərbaycan Haqqıda Federasiyasının prezidenti Süleyman Məmmədli də veteranlar arasında dünya çempion adına layiq görülür. Ümumilikdə isə dünya çempionatında 38 ölkədən 1200-ə yaxın idmançı bacarılarını nümayiş etdirib.